الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين أما بعد bugün cümə günü qardaşlar Ramazan ayının son həftəsindəyik Allah təalanın izni ilə bilirsinizmi bu axır vaxtları axşamki dərsimizdə də təravihdən sonraki dərsimizdə də Əgər sizin diqqətinizi çəkdisə, qadınlarla ilgili suallar idi çoxsu. Bu axşam saat 2-yə kimi, inşallah, gecə taravihdən saat 2-yə kimi da sual cavab etdik. Sualların çoxsu qadınlarla ilgili idi. Qısacası, bizdən tələb olunan odur ki, bir insan əgər arvad almaq istədisə, çalışmalıdır, salih qadın alsın. Əməli salih qadından evlənsin. Dinə yaxın qadından, dindar qadından evlənsin. Əgər evlənibsə, o qadının islahı olunmaq, o qadını islah etmək üçün əlindən gəldiyi qədər çalışsın. Çünki tamamilə hidayət, yəni hidayət kimin əlindədir, qardaşlar? Allahın əlindədir. Sən üzərinə düşən məsuliyyəti yerinə yetir, zövcənə qarşı. Qadının ərinin üzərində olan haqlarından biri nədir, qardaşlar? Ona dini öyrətməsi, ona Allahın əmrlərini əmr etməsi, arvadını qadağanlarından çəkindirməsi. O kişi ki, arvadını Allahın əmrlərini əmr etmir, qadağanlarından zövcəsini çəkindirmir, arvadına qarşı o kişi haqsızlıq etmiş olur. Qardaşlar, cavan qardaşlar çox zaman məndən soruşurlar ki, necə bilə, yəni ümumiyyətlə, Necə olsun ki, biz seçdiyimiz qadın salih, yəni salih qadın olduğunu biz nədən bilək seçdiyimiz qadının? Və yaxud da başqa evli qardaşlar soruşur ki, biz zövcəmizin salih qadın olduğunu nədən bilək? Salih qadının əlamətləri var, qardaşlar. Salih zövcənin əlamətləri var. Əgər bu əlamətlər sənin zövcəndə varsa, Allaha həmd elə. Bu əlamətlər sənin zövcəndə yoxdursa, Çalışqı ilə ki, bu əlamətlər sənin zövcəndə olsun. Amma o əlamətlər mütləq arvadında axtarmazdan qabaq özündə olması lazımdır. Bir misal var. Deyir, öyü evi şüşədən olan başqasına daş atmasın. Sənin özün bu dediklərini etmirsənsə, bu sifətləri özün malik deyilsənsə, onda o zaman sən ailədə onları doğru şəkildə tərbiyə edə bilməyəcəksin. Birinci əlamət nədir salih zövcənin? Sən ona baxanda sevinirsən. Nə deyirsən? Sən zövcənə baxdıqca qürur duyursan, fəxr edirsən. Tək qadının gözü, ağzı, burnu, görünüşü gözəl olmasından ibarət deyil. Qadın, kişi qadını sevdirsə, onu görmək onu şad eləyir. Və kişinin adətən qadından istədiyi dindirsə, o qadın dinə bağlandıqca kişinin ona məhəbbəti artır. Və onu gördükcə sevinir. Əksi təqdirdə sevməsən, o qadını gördükcə moralin pozulur. Hədisdə gəlir, salih zövcənin sifəti ki, ona baxanda kişisi sevinir. Qadın daima ərinin baxışı, görüşü, nəyi, onun necə olmağını istəyirsə, qadın o şəkildə olmağa çalışmalıdır. Yəni, ərinin xoşladığı şəkildə olmağa çalışmalıdır, öz istədiyi kimi deyil. Məsələ, şey var, qadınlar bir də görsək, gözlərini kələz gözü kimi eləyir. Bu yerlərinə nə sürtürlər? Göy rəng, yaşıl rəng, kərtənkələzi gözü kimi olur. Kişi deyir ki, sən bu şeyi sürtmə. Mənim xoşum gəlmir, mən səni kərtənkələz kimi görəm. Amma qadın yenə sürtür. Bu salih qadının əlamətidir. Eşitmədim. Salih qadın ərinin rəğbətini bilməlidir, ona uyğun hazırlaşsın deyə. İkinci sifət, salih qadının ikinci sifəti, ərinin sirrini qoruyur, hətta həyatı baxasına olsa belə. Əsla ərinin sirrini kiməsə açmır. Nə boşananda, nə də ərinin altında ola. Əsla sirri kiməsə açmır. Salih qadının ikinci sifəti budur.
Üçüncü sifəti, əri ona nəyisə əmr eləyəndə həmən ərinin fikrini sorğulamadan itaat eləyir. Bəzi qadınlarda problem var, qardaşlar. Sən fikir deyirsən, hələm sənin fikrini yorumluyur, təhlilat eləyir, ölçüb biçir, sonra itaət eləyir. Bu qadında olan ən pis və ən asi sifətlərdəndir. Əsl salih qadın əri söz deyirsə qutardı. Madəm ki, günahı demir, madəm ki, günahı əmr eləmir, sözü dedirsə, həmən itaət edir, hətta heç düşünmədən belə. Əsl salih qadın belə olur. Qadınlara itaəti öyrətmək lazımdır. Kişi nə qədər boşluq eləsə, o qədər qadın itaətsizliyə meyillidir. Üçüncü oldu bu, dördüncüsü. Dördüncü sifət, kişi izin vermədiyi insanı evinə daxil etməməlidir qadın. İstərsən, məhrəmi olsun, istərsən qadın olsun. Madəm ki, əri o adamın evinə girməyini istəmir, qadının haqqı yoxdur ki, ona qapısını açsın. Salih qadın izin vermir. Çünki əri razı qaldığı adamları daxil eləyir. Qardaşlar, buna aid etmək olar həmçinin zəngləri. Ərin hansı qadınla irtibatda olmağına icazə verirsə, salih qadın ancaq onunla əlaqə saxlamalıdır. Yoxsa filan mənim padruqamdır, filan mənim padruqam, padruqasıdır, filan mənim xalam qızıdır, xalam qızının xalası qızdır, onun da əmisi qızdır. Bu sülalələrlə insan qadın özünü aldatmamalıdır. Hər kimlə əlaqə saxlamaq istəyirsə, ərindən izin almalıdır. Adını deməsi şərt deyil. Lakin əri bilməlidir zövcəsi kimlə zəngləşir, kimlə əlaqədədir. Çünki bəzi qadınlar var, o qadının əslində şeytan olduğunu bilmir. Onunla padruqalıq eləyir, ünsiyyət, əlaqə, gediş-gəliş və bu qadın bu qadının əslində düşməni sayılır. Amma əri ola bilsin ki, təcrübəsindən, dünya görüşündən bu şeyi anlaya və səni onun şərindən xilas eləyə. Ona görə irtibat saxladığın adamlardan da, qadınlardan da zövcənin xəbəri olması məsləhətdir. Salih qadının sifətindən, qardaşlar, əsla ərinin razı qalmadığı şeyi etmir. Şeyxülislam İbn Teymiyə deyir ki, Şeyxülislam İbn Teymiyə, Allahın haqqından sonra, Peyğəmbərin haqqından sonra qadının üzərində ən çox haqqı olan kimdir? Əridir. Ona görə Peyğəmbər s.ə.v. deyir ki, əgər insanın insana səcdə etməyi halal olsaydı, bu icazəli olsaydı, qadına əmr eləyərdim, kişinin onun üzərində olan böyük haqqına görə ərinə səcdə eləsin. İndi siz gəlin, baxın, bəzi insanların arvadlarına. Evdə danışmaq istəyəndə arvadının gözünə baxır ki, görüm, izin verirəm danışmağa. Evə nəsə almaq istəyəndə qadına aid olmayan bir şey də olsa, onun izni lazımdır. Qadın həddini bilməlidir. Həddini, hüdudunu bilməlidir qadın. Axşamki qəribə sualı var idi. Axşamki sualı eşitdiniz hamınız. Qadın əri ilə mi məsləhət eləməlidir, yoxsa kişi arvatla mı məsləhət eləməlidir, yoxsa hasta bir dostu ilə mi? Belə bir sual verirdi axşam. Qadın istəyir hər şeyə başını soxsun. Hər şey, harə gəlirsən, haradan gəlirsən, civyonda nə var, kim, nə edirsən, amma qadın həddini bilməlidir. Salih qadının sifətlərindən iffətli olmaq. Əsla, bax, bunu üçüncü dəfə deyirəm, əsla ziynətini və gözəlliyini naməhrəmlərə göstərməmək. Ona görə üzünə pomada sürtüb, dodağına, üzünə nə sürtürlər? Pudra sürtüb, dodağına pomada sürtüb, gözünə qraska sürtüb. Naməhrəmin qabağına çıxan, bunu naməhrəmə göstərən qadın asi və qeyri-salih qadındır. Əsl imanlı, təqvalı qadın o halda naməhrəmlərə görünməz. Sən qadının üzünün çirkin olması eyib deyil. Tamam, üzün çirkindir. Naməhrəmlər səndən diksinəcək, sənə baxmayacaqlar. Əlhamdülillah. Səndən tələb olunan da budur. Əgər nəsə bəzənib düzəlmək istəyirsən, ərin üçün bəzən. Qardaşlar, sizə bir sual verəcəm. Qadın ətir vurması mı pisdir, yoxsa üzünə bamada pudra sürtüb yola çıxması mı?
Gəlin belə elə, bu tərəfdən bu tərəfə bir, o tərəfdən bu tərəfə bir. Bax, bu tərəfdən bura. Hansı pisdir? Pomada pudra mı, ətir mi? Ətir suşbət daha pisdir. Nədən? Ona görə ki, ətirin iyini çox su duya bilər, amma onu üzrə suçur. İkisi görə bilər, ya görmək. Səhv, bir dəqiqə, bir dəqiqə. Səhv, dinlə. Yəni ki, qadın ətir sürtdür, evdən çıxır. Yəni gəlindən lənət olur ki, onun kim qoxusunu gelərsən, sonra zinirlər. Yaxşı, iki nəfər bəsdir. Bu tərəfdən kim cavab vermək istəyir? Sən. Amma mən razı deyiləm sizinlə. Qadın üzünə, çünki ətir, yəni üzünə pomada pudra vurması Allah qatında daha şərlidir ətir vurub çıxmağından. Çünki ətirdə məqsəd nədir? Diqqət cəlb eləməsin. Diqqət cəlb eləməsin. Qadın ola bilsin örtülüdür, amma iyi ilə diqqət cəlb eləyir. Amma qadının üzü açıq, dodağı başqa fason, gözü başqa fason, üzü başqa fason. Və onu görürsən sən. Üzünü görmədin, iyim sən çox cəlb eləyir, yoxsa üzünü görüb o vidda gördüyün, hansı çox cəlb eləyir? Plus, plus, liboy qadın üzünə sürtdüyü şeylərin hamısının içində ətir var. Hər iki şəhərə cəm eləmiş olur qadın. Ona görə üzünü pomada pudra sürtüb çıxan qadın qaydana kimi zinakar sayılır. Necə ki, ətirdə misal olaraq hökum sürülür. Əgər sənin arvadın qardaşın ətir pomada üzünə pudru sürtüb çıxırsa, bazara çıxırsa yola, naməhrəmlər onu görürsə, ondan bu hiss edirlərsə, arvadın evə gələndə deyən get qusul elə. Özündə bir dənə min tənə donzad geyin evdə. Çünki kişilik problemin var. Yaxşı, qadın hicabda, pomada pudra sürtməsi mi pisdir? Yoxsa qadın dizi açıq, boğaz açıq, qol açıq yolda gəzməyi mi? Hası pisdir? Qol açıq gəzməsin. Bir dəqiqə, bu tərəfdən, bu tərəfdən, bu tərəfdən, bu tərəfdən sən deyir. Qol açıq gəzməsi. Eşit mən. Qol açıq gəzməsi. Qol açıq, saçıq gəzməsi ətir sürüb hicablı gəzməyindən daha pisdir. Bu tərəfdə? Təbii ki, qardaşlar, elədir. Çünki qadın nə qədər açılırsa, o qədər zinaya yol açır, fahişəliyə yol açır. O qədər möminət, mömini insanlara əziyyət vermişər. Hətta qadın ona görə də günah qazanır ki, başqalarını günaha salır. Ona görə mənim tövsiyəm odur ki, salih zövcə insana həyatda bəxş edilən ən böyük nimətdir. Salih zövcən varsa ona möhkəm yapış. Və ona yardım elə itaətdə. Əgər zövcən salih olmaq istəyirsə, əlindən tut, yardım elə. Amma arvaddan qorxub, sevginin köləsi olub, arvadın qabağında diz çökməklə, yoxsa Londra olacaqsan. Çingoy olasın o idə, çingoy. Siz bilirsiniz nə deməkdir? Çingoy. Londra ilə çingoy, biraz başa düşmək. Neçənci haqq ol, sifət oldu bu? Beşinci. Əlamət? Beşinci idim bu? Altıncı əlamət, qardaşlar. Salih qadın altıncı əlaməti ərinə itaətdə yardım eləyir. Salih qadınların ən böyük lüksu, ən böyük dəyəri buradadır. Ərinə itaətdə yardım eləyir. Səni namaza durquzur, səni təcrüdə durquzur, səni televizora baxarkən gətirib qabağına Quran-ı Kərim qoyur, səndən hədis öyrənmək istəyir, səndən elm öyrənmək istəyir. Səndən faydalanır, sən günah eləyəndə əlindən tutur, sənə nəsiyyət eləyir. Allah, Allah akbar, buna bir neymət nə istəyirsiniz? Bəzi naşükür arvadları var. Naşükür. Misal gətirir, filan dağa getdi istirahat eləməyə məni niyə aparmırsan? Filan restoranda yemək yeri məni niyə aparmırsan? Filan-filan paltar geyinir, mənə niyə almırsan? Filan-filan qızıl taxır, mənə niyə aparmırsan? Bu qadın daha baxmır. İnsanlar var türmədədir. İnsanlar var xəstəxanadadır. İnsanlar var ki, aclıqdan ölürlər. İnsanlar var ki, əmin-əmanlıq içində yaşamırlar. Bir şeylərə baxması lazım. Allah Azze ve Celle bizi iştifadınlardan etsin. Amin. Bizi salih zövcələr sahib eləsin. Amin. Zövcə yox ha. Zövcələr sahib eləsin. Amin. Eşitmədim. Amin. Və sallallahu aleyhi və səlləm və barik alə nəbinə Muhammed və alə əlihə sahbə əcməyin.